ABŞ Suriyada PKK-nı Türkiyəyə qarşı hücuma hazırlayıb. Bu etirafı Amerikalı hərbi analitik Douglas McGregor edib. McGregor Amerikanın Suriyada terror təşkilatı PKK-YPG-ni Türkiyəyə hücuma hazırladığını bildirib. ABŞ-nın Suriyada terror təşkilatı YPG-PKK-ya təlim keçərək yük maşınları ilə silah və sursat göndərdiyi məlumdur. O, bu dəfə İsrailin də planının bir parçası kimi iştirak etdiyini və PKK-nın Türkiyəyə yeni hücum hazırlığında olduğunu vurğulayıb. Hazırda Suriyadakı qüvvələrimizi Türkiyəyə hücuma hazırlayırıq. Kimi nəzərdə tuturam? PKK, YPG və onlarla birlikdə hərəkət edən bəzi örgütləri Türkiyəyə hücuma təşviq edir və silahlandırırıq. Türklər də bunun fərqindədirlər və bundan çox narahatdılar. Biz bunu keçmişdə mütəmadi olaraq etmişik, amma bu dəfə çox ciddidir. Ruslar Suriyanın şimalında da yeni baza yaradıblar. Onlar istəmirlər ki, biz onlara qarşı birbaşa tədbir görəcək vəziyyətdə olaq.